Bugün mətbəximdə kartof lüləsi hazırlayıram. Bizə lazımdır kartof. Kartofu qaynadıb, kartof əzənlə əziririk. Və bizə quyruq lazımdır. Təqribən 1 kiloqram kartof üçün 200 qram quyruq lazımdır. 1 xörək qaşığı un, zövqə görə duz istiyor. Əzdiyimiz kartofun içərisinə çəkilmiş quyruğu əlavə edirik. Unu qatırıq. Duz istiot qatırıq. Yaxşı-yaxşı qarışdırdıqdan sonra kartofu çöpə taxacağam mən. Mangalda şişə də çəkə bilərsiniz. Əvvəlcədən şişləri soyuq su ilə isladırıq. Əlimizdə forma veririk kartofa. Lülələri hazırladıqdan sonra əvvəlcədən qızdırılmış sobada 200 dərəcədə pişiririk. Artıq kartof lüləmiz hazırdır. Çox dadlı və ləzzətlidir. Mangalda bişmiş lülənin ətrini verir. Hazırlayın siz də bayram süfrəsində lülə kababın və yaxud tikə kababın yanında hazırlaya bilərsiniz. Bugünlük bu qədər. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Ruziniz bol, bərəkətli olsun. Sağ olun.